avtoservisdən 5000 manatlıq oğurluq edən qardaşlar saxlanıldı. Xətay rayonu Babək prospektində yerləşən avtoservisdən 5000 manatlıq ehtiyat hissələri oğurlanıb. Nizami rayon polis idarəsi 23-cü polis bölməsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində oğurluqda şübhəli bilinənlər Bərdə rayon sakinləri, əvvəllər məhkum olunmuş 57 yaşlı Telman Rəhimov və onun qardaşı 38 yaşlı Sənan Rəhimov tutulub. Faktla bağlı araşdırma aparılır.